Pardon. Bir gün belki de oldu ki gittim. Her beraber artık gelirim. Birim sabah gelirim tarzı. Ben de fakat. Salam, bugün Mellim, İncesin Mellim tanıştırım ve yeni videolar gelecek. Onunla İncesin'in öğrenildiği hakkında video gelecek. Bugün biz Adım Üniversitesi'nden geldik. Benim İskopra Mellim'in konsert oldu. Benim İncesin Mellim de Adım Üniversitesi'nde okuduğu için. Yani biz rahat bir şekilde girebilir ümit ediyorum. Ne Mellim, ben burada kimliğimi göstermeliyim. Kimliği? Yes. Buradan girelim. Mellim de size kahvaltısın. Çok insan İngilizce'nde problem var. Hususen de listening ve reading'lerden. How are you? Ricky. Can you tell me how can I get to Taksim? Taksim. Çok insan yani kaydaları öğrense bile yani danışıkta çok problem taşır. Ümit edelim bu hakta yaxşı tövsiyeler verecek. Mesela oturmak yerler her zaman takmırsınız. Bakı devlette bence en büyük problemdir ki oturmayı yer takmırsınız. Mesela bir sayılda çok iyi tapabilmişler bu sefer oturmaya. Bir sayılda bize tez okulda yer tapılabilir. O IT uşakları o kadar yaşlı ki nasıl yeni devletçiler çıkıyor dediler. Ama bizimkiler oturuyorlar hiç tap değil. Mesela dediler bu sefer yer tapabilmeyi. Bu sefer de burada gömdüm falan. Bakın devlet studentleri. Mesela buna gelen talebeler görebilirsiniz. Çok sonra öz derslerim var. Diğerinde böyle ders böyle şeyler oluyor ya da grup işleri falan yapıyorlar. Yani bizim boş boş müsaitkeler yok, daha çok esaslı müsaitkeler var. Bizim bu sefer ne? Aşkı memnun olan dönek. Ölüyorum anlasana. Gözlerim Ben arada burada otururum. Bazen talebelerin söhbetlerine kulak misafir olarak öyle deyim. Bakırsan ki yani derslerden daha çok söhbet edirler. Ona göre bu mesleğin o şeyden çok hoşuma gitti. Burada gelende o tersini hissedirsiniz. Yani o etraf mühitini hissedirsiniz. Ona göre de bence güzeldi. A few moments later. Mənim amma çox gözəl görsənə həyatdə şey video. Görünüşe
hakkında düşüncelerimizi değecek. Arka plan çok güzeldi. Hislerimizi bence bölüşmeliyiz. Hislerimizi. Yani çok muhteşem idi her yerinde. Yani bugün ve şimdi gördüğüm en muhteşem konsertlerden biri olduğunu diyebilirim. Süsüle de Pervane'nin Melmesi. Ben bayağı yani ifasını daha doğrusu çok beğendim. Script ifasını muhteşem bir şeydi her yerinde. Yani tam insanın ruhuna dokunurdu o isimler, böyle deyim. Ona göre çok muhteşem bir şeydi gerçekten. Yani bir muhteşem sözüne sığdırmak da olur o mevzanı. Bence siz de gelip iştirak edip bakmalısınız diye düşünürüm. Ben deyilsin bayağı dememiştim. Bu benim gittiğim kurs, 40 kursumuzun konseptiydi. Ya yani orada olan müellimler, orada müellim olarak iştirak edenler ve talebeler de var idi. Yani orada seçilen talebeler o konsertte ifa ediydiler ve mühteşem idi. O konsertten de hisseler paylaşacağım, maraqlı gelenler bakabilir. Ve biz müellimimle aynı zamanda İngiliz dili hakkında video paylaşmak istedik. Bu bayağı da dedim. Biz İngiliz dili hakkında video çekmek istedik. İngiliz dili necə öyrənebilirsiniz? İngiliz dili ne kadar müddəti öyrənmək olur? Bu müəyyən qısa bir müddətdə sadəcə ən yaxşı nəticəni əldə eləmək haqqında bir sual verə bilərsiniz ki, necə qısa müddətdə yaxşı nəticə əldə edə bilərəm? O haqda video gələcək. Sonra Adı Universiteti haqqında video gələcək. Adı Universitetinə qəbul haqqında video gələcək. İxtisaslar haqqında bilə təqaüd. Təqaüd proqramları və magistrdə kursuz təhsil videomuzu paylaşacağız. Yani istəyirik belə bir kontentdə video çəkək. Çünki mən görürəm ki, tələbələr, müraciət edən tələbələrin çoxsunun bu haqda məlumatı yoxdur. Ya da ki, müsahibə mərhələsi və s. var bizdə. Məsəl üçün o haqda, yəni mən o vaxtı keçənlər müraciət edəndə çox-çox dəqiq çəkmişdim mənə gələndə. Çünki belə bir tanışım yox idi. Çünki mən sizə sual soruşum və yəni fikirlərini alım. Ona görə də bu il qərara gəldim ki, bu haqda bir video çəkək ki, həm də digər tələbələr üçün də faydalı olsun. Belə, yaxın günlərdə çəkməyi planlaşdırırıq. Ayrı-ayrı çəkərik, onları fərqli-fərqli günlərdə paylaşaram. Məncə, ingilis dili videosu hal-hazırda daha önəmlidir. Hə, birinci ingilis dili videosunu çəkək. Birinci ingilis dili videosunu çəkək, sonra müəllimim də kanal açmaq istəyir bu arada. Düzü hələ də tam olaraq kontentini müəyyənləşdirməmişəm. Ola bilsin ki, sadəcə onun bir kanalı olacaq. Həm ingilis dili, həm də ki, digər, məsələn, təhsilə bağlı məsələlər daha çox ışıqlandırmaq. Adı olma istəyir haqqında məsələ. Bəli, universitetlər haqqında, təhsil haqqında, ixtisas seçimi və s. Çünki ixtisasım master təhsildə idarə etmə olduğuna görə bu yəni sahə mənim üçün daha maraqlı gəlir. Amma təbii ki, ingilis dilinə aid də videolar çəkiləcək. Biz necədir? Yəni, əgər ixtisasa müraciət edəcəksinizsə, hansısa bir ixtisasa, bunu qarşınızdakı insandan soruşmaq əvəzi özünüz araşdırsanız məncə daha gözəl olar. Qarşındakı soruşduqla insan da həmin ixtisası oxuyan bəli, insan yəni, olmalıdır. Məsəl üçün, mənim ixtisasım ingilis müəllimdir. Mən humanitar yönümlü fənləri və ya ixtisasları bilirəm. Amma məsələn, texniki fənləri və ixtisaslar haqqında elə də məlumatım yoxdur, nə yalan söyləyim. Mənimlə soruşmuşdular ki, iqtisadiyyatı UNEC-də oxusam yaxşıdır, yoxsa baş dövlətdir? Yəni, ən məlumatım olmadığı sahə, yəni üçüncü qrup belə deyil, yəni tanışım belə yoxdur orada. Əslində, bu tip sualları Facebook səhifələrində bəzən olur ki, yəni tələbələr qruplar yaradırlar. Bu qruplarda siz suallarınızı soruşa bilərsiniz. Onlar yəni, çox bir şey öz fikirlərini bildirirlər, hətta öz tələbələr məsəl üçün müqayisəli şəkildə sizə deyirlər ki, məsələn, burada belədir, burada belədir. Mən adətən nəsə məlumat almaq istəyəndə Facebookdan istifadə edirəm. Hətta adam özümdə qəbul prosesi haqqında da Facebookdan məlumat almışdım. Yəni ya da o ixtisasda oxuyan tələbəni tapmaq məncə ən gözəl seçimdir mənə görə yəni. Mən eləmişdim. Mən də bu istəyətə qəbul olmamışdım, qabaq eləmişdim. Mən baş dövlət haqqında düşüncələrim heç də yaxşı deyildi. Daha doğrusu, ətrafımda baş dövlət hüquq oxuyan yox idi və digər ixtisaslar oxuyanlar o qədər yaxşı tərifləmirdi. Ona görə biraz çox qorxuldum. Və mən bir neçə yəni, universitetdən olan tələbələri tapdım. Tapmağımın üsulunu deyim. Baş dövlətin hüquq yazırsınız Instagramda. Qarşınıza baş dövlətin hüquq tələbələrin yaratdığı qrup çıxacaq. Yəni, biografisində baş dövlət hüquq yazın hamıya yazmışam. Yəni, 5-10. Bəlkə də yəni, bu videoyu izləyənlərdən yazdıqlarım olubdur. Daha abituriyent olanda. Yəni, hər universitetdə oxuyanın ən azı 5 nəfəri, 5-6 nəfəri yazırdım. Çox vaxtda yəni, hamısı cavablayırdı. Sadəcə 2-3 nəfər cavablamayabilirdi, amma çox vaxt yəni, cavablayırdılar. Gömrükdən yazmışam, aviasiya akademiyasında oxuyanlar yazmışam, adada oxuyanlar yazmışam, Bakı dövlətdə oxuyanlar yazmışam. Dövlət idarəçiliyi də çox istəyirdim. Hətta 2 kərə dövlət idarəçiliyi yazmışdım, orada oxuyanlara da yazmışam. Məsələn, indi oxuduğum ixtisasdan və oxuduğum universitetdən peşman deyiləm.
Ama belə deyim, adı universitetdə həqiqətən Azərbaycanda düşünürəm ki, təhsil sistemində çox yaxşı universitetdir. Əgər həqiqətən maddi imkanınız varsa və yaxud məcbur köçün qaçqın və şəhid ailələri səhv eləmirəmsə, onlara yəni daha az məbləğ pul ödəyirlər. 700-750 manat pul ödəyirlər. 750 manat tələbə xərcləri kimi sayıldığına görə onu ödəyirlər. Sadəcə 750 manat ödəmiş olursunuz. Bu da təbii ki, il ərzində. Onu da semestrə görə bölünür. Məsələn, birinci semestr 350, ikinci semestr. Bunu bilməyən varsa bunu da deyək. Yəni ki, yəni bilməyən varsa seçə bilər adı universitetin. Mən adı universitetin deməmişəm qorxu yazı. Ümumiyyətlə çox araşdırmışdım, amma mən təqaüd proqramlarını falan bilmirdim. Ona görə düşündüm ki, yəni təqaüd almamağım biraz təhlükəli məsələdir. Mən burada oxusaydım 5 il oxumaq məsələsi vardı. Çünki sizlər də foundation-da olmalıydı ingilis dilinə görə. Çünki burada oxusaydım 5 il oxuyacaqdım. Düşündüm ki, 5 il burada oxuyunca, həm də 6500 pul ödəyincə, yəni 4 il burada oxuyaram, magistrə xarici gedirəm. O məntiqini düşündüm. Düşündüm ki, yəni kursa ona verəcəyim pulu kursa verirəm, ingilis dilimi daha da mükəmməlləşdirərəm. Həm də başqa kurslara da getmək istəyirdim. İndi ağlımda bir neçə kurs vardı və düşünürdüm ki, yəni adı universitetin seçsin deyə bu xəyallarımın bir hissəsini məhdudlaşdırım. Ona görə də eləmədim. Məsələn, ingilis skripka kursuna gedirəm, həm də ingilis dil kursuna gedirəm. Başqa dil öyrənmək istəyirəm. Məsələn, ingilis yay tətilindən istəyirəm alman dili kursuna başlayım. Yəni o qədər kurs xəyallarım var ki, ağlımda. Ona görə məsələn, proqramlaşdırma kursuna belə getməyi həqiqətən çox istəyirəm. Orada məndə dizaynlı həvəsim var. Bəlkə də başladım. Həqiqətən çox möhtəşəm bir şeydir. Bir neçə bir şey bilmək heç bir ziyan deyil. Bəlkə fərqli sahələrdə insan özü məncə sınamalıdır. 100% Mənim maraq. Yəni musiqi mənim üçün məsələn möhtəşəm idi. Hətta bugün çox həvəsləndim. Müəllim də skripka kursuna gəlmək istəyib. Skripka kursuna yazılma qərarına gəldim hətta bugün. Yəni fərqli sahələrdə məncə həmişə insan özünü sınamalıdır. Yəni biz sadəcə biz bir yönlü deyil, hər tərəfli inkişafa meyilli olmalıyıq. Yalnız mən ixtisasımı öyrənim, universitetimə gedim, gəlim məsələsi olmalı deyil. Siz özünüz üçün yəni sadəcə yumşaq bacarıqlarınızı da inkişaf etdirməlisiniz. Sadəcə universitetinizi deyil, məsələn universitet təhsilinizi deyil. Ona görə mən həmişə tələbələrimə deyirəm ki, universitet təhsili kifayətlənməyin. Çalışın, aktiv olun, günlük proqramlarına qoşulun, təcrübə proqramlarına qoşulun, müxtəlif layihələrə, konferanslara, təlimlərə. Yəni, universitetlər həqiqətən təşkil edirlər bunu. Ona görə də mən tövsiyə edərdim ki, bu tip şəraitdən yararlanasınız, bu imkanlardan yararlanasınız və bu sizin üçün də yaxşı olar. Həmçinin də gələcəkdə iş tapmaqda, bəli, iş tapmaqda, özünü tanımaqda çox böyük rol olacağını düşünürəm. İş tapmaq haqqında da video çəkəcəm bu arada. Xüsusən də könüllülük haqqında video çəkəcəm. Hüquqda iş tapmaq haqqında video çəkəcəm. Yəni bu videoların hamısı, yəni kimlə çəkəcəyimə qədər məlumdur. Sadəcə mən vaxtım yoxdur video çəkim, video editləyim. Çünki imtahan ərəfəsində müəllim bilir, yəni biz dərslərə belə arada qoşulmuruq ki, imtahanımız var. Arada hə, ikisi də bəzən. Müəllim bu ay güzəşt edir bizə. Sadəcə speaking dərslərimiz olur. Əlavə tapşırıq verilmir. Sadəcə söhbət edirik dərsdə ingilis dilində. Söhbət edirik, o ingilis dilini unutmasınlar deyə. Amma təbii ki, dərslər başlayanda bunların əvəzamsız çıxılacaq. Bu arada kursumun Instagramı qoyaram bura bir yerə. Kim istəsə gir, baxa bilər. Yəni, əgər musiqi ilə maraqlanan varsa, həqiqətən çox tövsiyə edirəm, çox möhtəşəm kursdur. Xüsusən də Aysel müəllimim, mənim müəllimimdir. Skripka müəllimim, yəni, onu da bu videosunu paylaşacağım. Yəni, əgər maraqlanan varsa, gedə bilər. Bugün, yəni, hər zövqdən olan insanlar üçün maraqlı ola biləcək bir konsert idi. Çox gözəl idi, yəni, həm retro var idi, həm klasik var idi, həm dram, yəni, elektro, müxtəşəm gitar. Bir şeydi, həqiqətən. Müxtəşəm bir şeydi. Ona görə də hamısı birində adı ilə təltif olunmuşdu, yəni. Yəni çox möhtəşəm bir şey idi həqiqətən. Xüsusən mən retro musiqilərimizi daha çox sevirəm. Şəhşət Əşqarova, Rəşdi. Möhtəşəmdir, yəni. Bayaq intizar oxuyan qadın çox möhtəşəm oxudu. O qadını paylaşacağım burada, Sevinin Aryası.
2000 years later. Məlimənə möhtəşəm göstərmə idin. Möhtəşəm həyəti göstərəcəm. Həyət həqiqətən çox böyükdür, dəhşət böyükdür. Hətta mən paylaşdıqdan sonra Instagramda mənə bəzi adamlar soruşur, bura hansı parkdır, bura haradır, bizə gedək. Mən dedim, bura çox təəssüf ki, Məsidin həyəti de gəlmək olmaz. Gəlmək olmaz. Gəlmək çox təəssüf. Bu arada belədir. Yəni, bura universitetin həyətidir bu arada. Çox gözəldi həyəti. Orada göl var. Hal-hazırda gölü görməyə gedirik. Aman Allahım, piksel görsən. Bura göldü. Çox gözəldi. Orada körpü var. Körpü görünmür deyir. Görür. Yanlış görür. Orada körpü var. A few moments later. Bu gün belə keçdim. Çox maraqlı bir gün idi həqiqətən mənim üçün. Müəllim adamı istətimdə oxuduğu üçün magistr oxuyur. Dillər Universitetində ingilis dili müəllimliyi oxuyub. İndi magistrda oxuyur adamı istətimdə. Belə bir şeylər. Mən indi evə gedirəm. Onun üçün müəllimin hələ dərsi var idi. 17-də dərsi başlayacaqdı. Mən də evə gedirəm. Bu gün həqiqətən çox yaxşı bir gün idi. Uzun müddətdir video çəkə bilmirdim. Yəni dərslərdən hər hansı bir şeyə vaxt ayıra bilmirdim. Çünki imtahanlarım vardı. Bu gün evə gedib video editləməyi düşünürəm. Amma bu gün eyni zamanda dərs oxumalıyam. Yəni bu yorğunluqlarında dərs oxumağı düşünürəm. Ana Eraman, bir tane bir uykusuz var. Uyuyamıyor geceleri. Canı sıkılıyor. Bir bakıyor herkes yatmış. Onun da yatması lazım. Yorumlarınızı bakacağım. Yaxşı, gələcək videolarım haqqında nə istəyirsiniz, onu yorumlara yazın. Hansı videonu istəyirsinizsə birinci onu yorumlara yazın. O videonu çəkməyə çalışacağam. Yəni, istəmirəm boş qalsın, çünki yəni, çox yazan olur. Niyə video gəlmir, amma həqiqətən dərsim çox olduğu üçün video çəkə bilmirəm. Bu gün adam universitetini çox bəyəndim. Zatən abituriyyət dövrlərimdə də çox bəyəndiyim bir universitetiydi. Ay, çox yoruldum. Abituriyyət dövrlərimdə də çox bəyəndiyim bir universitetiydi. Və həqiqətən tövsiyə eləyə biləcəyim bu universitetdir, möhtəşəm bir universitetdir. Belə, əgər həqiqətən burada oxuma şansınız vardırsa, qaçmayın deyərəm. İmtihanlar bitsin, hər həftə video çəkməyə çalışacağam. Bacardığım qədər çox video çəkəcəm, çünki indi ümumiyyətlə vaxtım olur. İnşallah. Belə, hamımıza uğurlar imtihanlarınızda. Həm mart ayı buraxılış imtihanı var, buraxılış verənlər üçün ayrıca uğurlar. Həm də tələbə olub da imtihan verənlər olurlar. Belə, yəni tələbələrin imtihanları bitməsi az qaldı. Mənim imtihanım fevralın 1-i bitir. Mən metroya çatdım. Sağ olun. Gələn videolarda görüşənə qədər. Əpürəm.